Əli Həsanov Qurban Məmmədovu necə xilas etdi? İstanbuldan Londona təcili uçuş. Azərbaycan Baş Prokurorluğunun beynəlxalq axtarışa verdiyi Qurban Məmmədovun Türkiyədə saxlanıldığına dair xəbərlər yayıldı. Ardınca oğlu Qoşqar Məmmədov bunu təkzib etdi və atasının Londonda olduğunu bildirdi. Halbu ki, Məmmədovun Türkiyədə saxlanıldığı barədə xəbəri də elə oğlu yaymışdı. Demokrat az Qurban Məmmədovla bağlı əslində nə baş verdiyi haqqında məlumatlar paylaşıb. Məlumatlara görə Qurban Məmmədov Türkiyədə saxlanılıb və onun Azərbaycan ekstraditsiyası ilə bağlı proses başlanılıb. Lakin son anda bu baş tutmayıb və Məmməd İngiltərəyə uçub. Mənbə saxlanılan Qurban Məmmədovun Azərbaycanə ekstraditsiyasının qarşısını prezidentin keçmiş köməkçisi, hazırda Türkiyədə olan Əli Həsanovun aldığını deyir. Əli Həsanov Türkiyədəki bütün əlaqələrindən istifadə edərək Məmmədovun Bakıya göndərilməsinə mane olub və onun təcili İngiltərə öçüşünü təşkil edib. Çünki Məmmədov Azərbaycana ekstradisiya olunsaydı, istintaqda hər şeyi etiraf edəcəkdi. Bununla da Əli Həsanovun dövlətə qarşı oyunları ifşa olunacaqdı. Həsanov Məmmədovun Bakıya göndərilməməsi üçün bütün imkanlarından istifadə etdiyi mənbə iddia edib.